Bugün günlərdən təyam günü deyib, qızlarla Ağşəhərdə yeni açılmış Burger Mura yığışdıq. Həyatımızda ilk dəfə idi ki, közlənmiş badımcan supu içirdik. Sonra buranın məşhur narlı sıcaq üfəməsindən daddıq. Biz Azyan silsiləsindən olduğumuz üçün bizə yetdi. Belə amma iki nəfərə çatar. Yox, bu fetuçi deyil. Adı parmezan çarxında parpadelladır. Sonda isə boranlı və limonlu şirniyyatla günümüzü tamamladıq. Kabak tatlısı gətiriblər bizə, baxaq necədir. Olduğu kimi sizə dadını deyəcəm. Möhtəşəm. Bu necədirsə deyəcək. Maraqlı dadı var. Onu qeyd edeyim ki, yeməkdən sonra bədavadır. Çox dadlıdır.